Şimal yarımkürəsində 2024-cü ilindən isti yayı oldu və bu, bütün dünya üçün daha da dağıdıcı nəticələrə səbəb ola bilər. Bu barədə Kopernikus iqlimin dəyişməsi ilə bağlı monitoring xidmətinin hesabatında qeyd olunub. Bəşəriyyət istixana qazı emissiyalarını azaltmaq üçün addımlar atmasa, bu yay gördüyümüz hava hadisələri daha dağıdıcı nəticələrə gətirib çıxaracaq, hesabatda bildirilib. BMT-nin Ümumdünya Meteorologiya Təşkilatının məlumatına görə, qlobal temperatur yaxın 5 ildə rekord həddə çata bilər.